Selamun aleyküm. Xəzər rayonu Şağan qəsəbəsi çox gözəl yerdədir. Deməli 2 sot yarımda tikilib təmiz qubcalı. Həyətində basen var. Həyətdə hamam tualet var, kladovka var, ehtiyat su çəni var. Yaşıllıq da öz yerində. Mangal var, bisetka var. Şunu alalım. Ev 2 mərtəbəli evdir. Monolit betonları yerində, hər şey qaydasında. Çox yüksək səviyyəli təmir olunub. İçi. Birinci mərtəbədə bir qonaq otağı. Bir qonaq otağımız var, 30 kvadrat. Birinci mərtəbədə 6-7 kvadratlıq hamam tualet var. Əlavə olaraq birinci mərtəbədə bir də bizim mətbəximiz var. 16-17 kvadratlıq mətbəximiz var. Sonra İkinci mərtəbədə 3 dənə otaq var. Deməli, ikinci mərtəbədə 3 dənə otaq var. Bir hamam tualet buradadır. Bir yataq otağı, yapma yataq otağımız. İkinci yataq otağımız. Üçüncü yataq otağımız və üçüncü yataq otağının içində xüsusi olaraq burada da hamam tualet var. Yəni yataq otağının özünün içində hamam tualet var. Həyətin görünüşü. Bu hissədə şeydir, o düz belə göstərdiyim hava ilə baxanda o evlərin arxası dənizdir. Dənizə mənzərəsi var. Belə.